Salam, xəbərlərlə tanış olun. Ermənistan silahlı qüvvələri son sutka ərzində atəşkəs rejimini pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycan Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva Almaniya Federativ Respublikasına işgüzar səfərə gediblər. Səfərdə məqsəd 51-ci Münhen Təhlükəsizlik Konfransında iştirak etməkdir. Ukrayna Prezidenti Pyotr Poroshenko, onun fransalı həmkarı François Hollande və Almaniya kansleri Angela Merkel Minsk sazişinin müddəalarının həyata keçirilməsi üçün addımları müzakirə ediblər. Bu barədə Ukrayna Xarici İşlər Nazirliyinin rəhbəri Pavel Klimkin bildirib. Minsk sazişinin həyata keçirilməsi üçün lazım olan addımlar müzakirə olunub. Sazişin ayrı-ayrı müddəaları yox, bütün müddəalarının həyata keçirilməsi müzakirə olunub, deyə Klimkin bildirib. Merkel və Hollande bugün Moskvada keçiriləcək görüşdə Minsk sazişinin 12 müddəasının hamısını müzakirə etmək niyyətindədirlər. Ukrayna Prezidenti Administrasiyasının rəhbərinin müavini Valeri Çalı Minsk sazişinin həyata keçirilməsi ilə bağlı konkret təkliflərin müzakirə olunduğunu bildirib. Çalı qeyd edib ki, tərəflər həmçinin konkret nəticələrə nail olmaq üçün Normand formatının inkişaf etdirilməsinin vacibliyini qeyd ediblər. İordaniya kralı 2. Abdullah IŞİD qruplaşması tərəfindən edam olunmuş İordaniyalı pilotun ailəsinə baş çəkib. Kral pilotun ailəsinə başsağlığı verib və vəhşicəsinə öldürülmüş pilotun intiqamını almağa söz verib. Ölmüş pilota milli qəhrəman adı verilib. İraq və Suriya ilə quru sərhəddə olan İordaniya IŞİD qruplaşmasına qarşı aviahücumlarda iştirak edir. Bundan əvvəl kral ordunu baş qərargahında keçirdiyi iclasda İordaniyanın terrorçu qruplaşmanı təqib edəcəyini və onu öz yuvasında məhv edəcəyini bəyan edib. İclasdan sonra rəsmilər IŞİD qruplaşmasını zəiflətmək və məğlubiyyətə uğratmaq məqsədi ilə Əmmanın koalisiyanın əməliyyatlarına aktiv şəkildə qoşulacağını bildirib. Hava haqqında məlumatla davam edirəm. Bakıda və Abşeron yarımadasında bugün hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək, havanın temperaturu gündüz 7-12 dərəcə isti olacaq.